Bizim indi insanlara verəcəyimiz xəbər insanları üzəcək. Avropada 19 mart mitingi ləyhinə qarşı dostlar təxribatlar törədilir. Demək olar ki, 19 mart mitingi təxirə salınmaq üzrədir. Vəziyyət kritikdir. Sadəcə olaraq, gözlərinizi açın deyənə, gözlərinizi açın, diqqətlə olun, baxın. İndi sizə bir dənə səs təqdim edirəm, səsin ardından danışmaq istəyirəm. Səs siyasına diqqətli olun, xahiş edirəm. Ondan sonra davam edirik. Mitingin adı yoxdur. O miting təxribat miting metod ola bilməz. Bunu etməyən insan xaindir. Bunu etməyən insan yəqin ya beyni fikirləşmir, ya nədir? 19 mitinginə mənim fikrim yoxdur. Çünki o mitingin adı yoxdur. O miting təxribat mitingidir, bildinmi? Dostlar, bu səs siyasi Orduxan Teymurxan'a ait idi. Orduxan deyəsən hələ bunu anlayır. Orduxanı mən qınamıram. Orduxan 1980-ci ildən ölkəni tərk edib. Bu deyir ki, mitingin adı deyil, bəlli deyil. Necə mitingin adı bəlli deyil? İdivin adı bəllidir. 90 dəfə demiş ki, bu haqda. Və insanlar çıxı deyirlər ki, bu mitingin adı nədir? Mitingdə insanlar pendir davası eləyəcək. Nə 19-u mitingi nədir, qardaş? Mənim başım çıxmır. Qaramin. Qaramin, sən o mitingi təşkil eləmişsən, nə üçün təşkil? İcazəsiz insanları yığacaqsan meydana ki, getsinlər, polislər döysünlər, mübarizə bir günlük diyansın. Mitinginin tələbi nədir? 19 mitinginin tələbini demənə, pendirin qiymətin yendir, qazın qiymətin qaldır. Mən deyirəm ki, mitingin tələbi olmalıdır. 19 mitinginə mənim fikrim yoxdur, çünki o mitingin adı yoxdur. O miting təxribat mitingidir, bildin mi? Orduxan bəy, mən burdan sizə xahiş edirəm ki, gəl biraz səmimi olaqam. Bunu bir dənə anlayaqın ki, səmimi. Sizdən mitikdən çıxana sonra hər hansısa bir kafedə oturub rahatlana, bilim, pivənizi içsən də, çayınızı içsən də, nə mən burada heç kəsi soyumuram, nə burada heç bir şey demirəm. Mən sadəcə o deyirəm ki, bax bu adamlar bu cümlə çıxışda edirlər. 19 mart mitingin əleyhinə gedirlər. Müxalifət əlkəndi gəlib Orduxan Teymurxanın nə danışmalıdır ki? Orduxan Teymurxan, əgər özümə cəsarətli bilirsənsə, güclü bilirsənsə, ətrafında 100 minlərlə insan olacağını bilirsənsə, gəl 19 mart mitinginə qatılı günə. Bu miting, mən yenə Avropada yaşayanların üzərə çatdırmaq istəyirəm ki, beyinlərinə bir dənə bunu soxsunlar. Bu cəmə belə deyəcəm, soxsunlar yəni beyinlərin ki... Bu adamların davası da pendir davası, ona görə pendir ağıllarında qalıb. Bronjilet geyinib Avropanın mərkəzində mitingə getmək deyil, insanın gələb başında ağıl olsun bir əz. Nə var bronjilet geyinib getmirsən Avropa mərkəzində, nəyəm hansısa vağzalın qabağında mitingə? Güvə indi bu adam zibil zaddır, bu adam bunu vurub öldürəcəklər. Biri salır o birisini... Nə bilim, meymun kimi də, meymun kimi salır, aparır Vaşinqtona. Orada bir dənə bambılı çıxışlar eləyirlər ki, nədir ki, bunlar götürsünlər, qrant alsınlar. Ayıbdır, görə biz bilmirik. Gəlirlər, ağızlara gələnləri danışırlar. Dediyi sözlər, yazılı sözü ümumiyyətcə uyğunlaşmır heç biri. Mən bu üzümə yaxşı baxım. Sizin paxıllıqlarınız, sizin xainlikləriniz, hamısı içinizdə qalacaq. Eşidirsiniz məni. Eşitmirsinizsə, biraz yüksəkdən qışqıra-qışqıra danışa bilərəm. Açın qulaq, kar qulaqlarınızı, başa düşün bunu. Xain olmayın, paxıl olmayın. Qulağınızı yaxşı eşitmirsə, Avropada oturan o, belə deyək də, bu cür təxribat adlandıran bu mitingi. Onların qulaqlarına mən gəlib yaxından deyə bilərəm. Alaram biletimi gedərəm, yəni, mən pasportsuz yazısı deyirəm ki, yetim deyil ki. Bunlar ilkisən dəyir, yetim kimi baxırlar hazırda bəhəmətiniz əliyə. Görək ki, inşaatda işləmək ayıb bir şey yaddı. Bəs oturub internetdən girib 2 dənə məlumat oxuyub, sonra onu xalqa, nə bilim, ekspertlik kimi danışmaqla deyil, prosesləri gəlir öz gözünlə görəsən, onun içində olasan. Və yaxud da bronjilet gelib, geyinib dəmir yol vağzalının qabağına Avropanın göbəyində çıxıb, nə bilim, mikrofonu 2 dəfə qışqırmaqla mübarizə aparmaq olmur. Mübarizə aparmaq üçün gələk ən azından mübarizə təcrübəsində malik olasan. Meydanda çıxırlar. Bəli, meydanda olasan, nə bilim, xalqın içində olasan.